Müvafiq icra hakimiyyəti orqanının xüsusi qurumunun təsdiq etdiyi siyahıya daxil olmayan tibb müəssisələri və ya digər şəxslər tərəfindən donor orqanlarına saxlanılması, daşınması, idxalı və ixracına görə cərimələr tətbiq olunur. Qanun pozan vəzifəli şəxslər 3000 manatdan 5000 manata dək məbləğdə, hüquqi şəxslər isə 7000 manatdan 10000 manata dək məbləğdə cərimə ediləcək. Bu məsələ Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılıb və qəbul edilib. Donorların alınma məsələsində konkret xəstəxana adları və təsdiqlənmiş xəstəxana sözünün qoyulması gələcəkdə tibbi işin təşkilində çox ciddi problemlər yaradacaq. Çünki beyin ölümü olmuş bir xəstənin bir xəstəxanadan başqa xəstəxanaya köçürülməsi qəbul olunmaz bir hadisədir. Çünki həmin zaman həmin orqanlar hansı ki insan həyatını qurtaracaq, onlara böyük zərər dəyə bilər. Bizim ən böyük problemimiz bugün sadəcə qanun və tibbi nöqtəyi nəzərdən deyil. Əmin olun ki, burada oturan 125 nəfərin və eləcə də bizi təmsil edən vətəndaşların özünün də beyin ölümü olduqdan sonra əzizlərinin orqanlarının bağışlanmasının real vəziyyətdə həyata keçirilməsi ilə əlaqədə məncə böyük bir ciddi problemi var. Orqan transplantasiyası məqsədi ilə avtomobil qəzası, travma nəticəsində beyin ölümü keçirmiş, nisbətən gənc olan sağlam insanlardan donor kimi istifadə oluna bilər. Lakin həmin insanların yaxınlarının bu proses üçün razılığı tələb olunur. Orqan mənbəyində adətən qohumlar olur. Yəni ata, ana, bacı, qardaş və s. Amma əslində bu da düzgün deyil. Orqan o şəxsdən götürülməli ki, artıq həyatını itirib, beyin ölümü keçirib. Onun orqanları məhv olub getməkdənsə, elə kiməsə başlanğıc verə bilər. Bax, söhbət ondan gəlir. Biz bu cür səhiyyəni qurmalı. Dünyada, hər yerdə bu məsələlər bu prinsiplər əsasında qurulur. Siz təsəvvür edin ki, bir orqanını öz övladına, öz yaxın qan qohumuna verən şəxs özü də şikəst olur demək olar. Mütəxəssislər deyir ki, problem həm də vətəndaşların bu prosesə səthi yanaşmalarından da qaynaqlanır. Ölkəmizdə donor ola biləcək şəxslərin yaxınları buna nə dərəcə hazırdılar? Elə məsələ də bundan ibarətdir. Təbii ki, heç kim buna məcbur edilə bilməz. Amma bir həyatın sonu başqa bir həyatın ikinci başlanğıcı ola bilər. Zeynəb Fərəczadə, Coşqun Süleymanoğlu, İTV Xəbər.